Təhsil haqqında qanunda deyilir ki, təhsilin əsas məqsədi dövlət qarşısında məsuliyyətini dərk edən, demokratiya prinsiplərini, insan haqları və azadlıqlarına hörmətlə yanaşan vətəndaş və şəxsiyyət yetişdirməkdir. Azərbaycan vətəndaşlarının fundamental hüquq və azadlıqları ölkə konstitusiyasında qeyd olunub. Bəs orta məktəb şagirdləri bu konstitusiyadan nə qədər xəbərdardır? Azərbaycan təhsilində 2008-ci ildən kurikulum standartları qurulmağa başlanılıb və bundan sonra konstitusiyanın tədrisi proqramdan çıxarılıb. Yalnız həyat bilgisi kitabında insanların hüquqları, vəzifələri, öhdəlikləri barəsində bəzi paraqraflarda müəyyən məlumatlar yerləşdirilib. Nəticəsi? İstər oğlanlar, istərsə qızlar arasında ciddi problem yaşayanlar var. Məsələn, bəzi orta təhsil məktəblərinin direktorları təlim nəticələri, qiymətləri zəif olan uşaqları 10-cu sinifə keçməsinə imkan vermir. Amma onlar hüquqlarını bilsələr ki, konstitusiyaya görə olan təhsil almaq hüququ var və onlar təbii ki, bu hüquqdan istifadə edə biləcəklər. Digər bir məsələ, 9-cu sinifdə oxuyan və daha aşağı sinifdə oxuyan xanımlar erkən nikaha cəlb olunurlar. Əgər onlar öz hüquq və vəzifələrini bilsələr, təbii ki, bu zaman bu problemlərin sayı azalacaq. Yəni bu gün orta təhsil məktəblərində təhsil alanlara dərsliklər yalnız bilik verirlər. Onlara bacarıq, hansısa vərdiş formalaşdırmaya xidmət etmirlər. Sözü gedən həyat bilgisi dərsi şagirdlərə 9 il tədris olunur. Bunlardan 3-cü sinif dərsliyində ümumiyyətlə insan hüquqları mövzusuna yer ayrılmayıb. Digər siniflərdə isə bu barədə cəmi 2-3 səhifə danışılır. Bunlar da əsasən təhsil və səhiyyə hüququ ilə bağlıdır. Bəs bu 2-3 səhifə şagirdlərə hüquqlarını qorumağı, onları tətbiq etməyi öyrədə bilir? Həyat bilgisi dərsində bir müəllif ümumi biliklər yazır. Yəni dövlət tərəfindən standartlar yazılır ki, həyat bilgisi dərsində bu informasiyalar, məlumatlar olmalıdır. O da yazır internetdə axtarışı bu məlumatları götürür və nəticə etibarilə onların hamısını kitaba yerləşdirir. Amma özü o sahədə mütəxəssis olmadığına görə qeyd edə bilmir. Ümumilikdə isə bu kitabda şagirdin yetkinlik yaşına çatandan sonra cəmiyyətin siyasi həyatında iştirak hüququ ilə bağlı heç nə yoxdur. Vətəndaş kimi onun seçmək, seçilmək, partiya mənsubiyyətinin olmağı, sərbəst toplaşmaq, öz fikrini ifadə etmək kimi hüquq və azadlıqlarına yer ayrılmayıb. Kimsə filankəs ağanın qohumudursa, o dərslik yazmamalıdır, o dərslik keçməməlidir. Həkim səhv eləyəndə bir adam ölər, maksimum 2-3-5 adam ölər. Amma bir dərslik yanlış olanda bir nəsillər, təsəvvür edin, birinci sinifə 165 min nəfər qəbul olub, hal-hazırda oxuyur. Dərsliyimiz səhv olanda 165 min insan məhv olur. Yeri gəlmişkən, bugün insan hüquqları günüdür.